Ama sen beni sürem versene. Gagaş oturup kızla indi bana bakır be. Allah gagan oturdu parsaca. Sen ne gedir abi kardeşim? Qaqaş, elə bir biraz burada tüş qalma, bura. Yox, qaqaşım, bu forması belə olmaz. Yox, qaqaş, mən bunu bilmirəm, qaqaş, saslardır. Bir onu da metrə gətirirəm, ölçümdə görürüm, bura nə bu birdir. Bir də metrə gətir qardaşım, bir də metrə gətir. Dərzinə sağda, həkimə qarşı. Skladdadır, skladd, tam skladdadır. Dən gözə bana, dən gözə görür. Qaqa, onu götürərsən, verərsən Eldara, Eldara məsul deyil. Dən gözə görür. Eldara deyil. Hələ qardaşım da bilər, qıza bax, dən gözə. Model ofisiyal. Hələ bura, hələ gözə, hələ buna bax, dürən mənə yazır ki, salam. Hələ bu qıza bax, hələ bu qıza bax, hələ bu qıza bax. Qardaşım, başı başa qayıb, başı yox. Mənə başım həmişə yuxarı olub.